Ağcabəd rayonu polis şöbəsi oğurluqla məşğul olan bir qrup şəxsləri saxlayıb. Ağcabəd rayon polis şöbəsindən verilən məlumata görə hadisə Ağcabəd rayonu Afşar kəndində qeydə alınıb. Kənd sakini Məmmədov Elməddin Edilxan oğluna məxsus saxlanış yeri hesab edilən tövlədə 6 baş xırda buynuzlu heyvanın oğurlanması ilə bağlı tərəfinizdən 7 noyabr 2019-cu il tarixində keçirilmiş istintaq əməliyyat tədbirləri müəyyən edilmişdi ki, Ağcabəd rayon sakinləri 99-cu il təvəllüdlü Əsgərov Elməddin Bayramoğlu 1992-ci il təvəllüdlü Fətəliyev Rəşad Tələtoğlu, Aliyev Hikmət Rəhmanoğlu və Bərdə rayon sakini 88-ci il təvəllüdlü Qılıcova Esmira Əhməd qızı ilə qabaqcadan əlbir olaraq bir qrup şəxs təşkil edərək 03 noyabr 2019-cu il tarixində saat 23:30 radələrində Elməddin Məmmədova məxsus saxlanış yeri hesab edilən tövlədən 6 baş xırda buynuzlu qoyunları gizli olaraq talamaqda vətəndaş Elməddin Məmmədova 1700 manat maddi ziyan vurmuşlar. Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsinin baş müstəntiqi polis mayoru Məmmədov Nizami Ağaoğlu. Hadisənin 04 noyabr 2019-cu il tarixdə Ağcabədi rayonu Afşar kənd sakini Məmmədov Elməddin Edilxan oğlu rayon polis şöbəsinə müraciət edərək göstərmişdir ki, 03 noyabr 2019-cu il tarixdə 04 noyabr 2019-cu il tarixə keçən gecə naməlum şəxslər ona məxsus firmadan 6 baş xırda buynuzlu heyvanlarını oğurlamışlar. Bununla bağlı tərəfimizdən keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən edilmişdir ki, Ağcabədi şəhər sakinləri Ələsgərov Elməddin Bayramoğlu, dostları Fətəliyev Rəşad Tələtoğlu, Aliyev Hikmət Rəhmanoğlu və Qılıcova Esmira Əhməd qızı ilə qabaqcadan əlbir olan bir qrup təşkil edərək 03 noyabr 2019-cu il tarixdə gecə saat 23 radələrində Elməddin Məmmədova məxsus firmaya gizli üsulla daxil olaraq firmadan 6 baş xırda buynuzlu qoyunları oğurlamışlar. Faktla bağlı tərəfimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.2, 177.2.3-cü maddələri ilə cinayət işi başlanmış və tərəfimizdən ibtidai istintaq tədbirləri davam etdirilir. Mənə bax danışarsan. Atamıyam deyə özünü təqdim edin. Ələsgərov Elməddin Bayramoğlu. Necə oldu bu uğurluğu? Kimin fikri idi? Heç kim, mənim fikrim idi. Sadəcə ehtiyac üzündən məcbur olub getdik. Nə oldu? Üç baş heyvan, qoyun heyvan. Kimlərdən getmişsin? 3 nəfər olmuşuq. Rəşad, mən, bir də bu xanım. Yəni sənin fikrin də bu qara zəif tutdu. Bəli, bəli. Necə dediniz? Bax, gəldiniz, sonra dediniz. Ehtiyac vəbşi bir hərlənirdik maşında. Hər gün. Kimin maşınında? Rəşadın maşında bir hərlənirdik. Mən də məcbur elədim baxardım bunları. Sıqlağa getməyə fikir yox idi. Neyinə zorlasın? Gətirdik adamlar, verdik onu. Nə qədər pul verdiniz? Bir dənə heyvanı sata bilmişik. Onu da 110 manata deyəsən verdik. Qəsdərdir. Və ikisini neyə edin? İkisi biri qonşunun həyətində qaldı. Birini də adamlar ona vermişik. Nə məndən peşmanım? Bəli, peşmanım. Atfamiyyəm bilə deyil. Hələ şöyle vermədim. Hələ sakin. Ağcabədi. Özünü təqdim elə. Aliyev Hikmət Rəhmanoğlu. Hikmət, bax, hadisə necə oldu? Avaq getdiniz oğurluğa, necə getdiniz? Avaq getdik günün bilmirəm, amma getdik, boş qayıtmışıq məndən gedəndə. Mən o işdə də xəbərim yox. Salam, bu qədər. Ondan başqa, bunlardan bir yerdə olmamış. Bəs oradan qoyunu oğurlayanda siz orada olmadınız? Yox. Və necə bildiniz ki, bunlar qoyunu oğurlayanda? Otduğum yerdə gəldilər mən evdən götürdülər ki, dədəsi dedi ki, qoyun oğurlayıblar. Axşam da polislər gəldi mən evdən götürdü ki, gedək polis şöbəsinə. Sizin əliniz yoxdur, demək? Yox. Hatırlayın, sakin. Ağcabədi. Qılıncova Esmura, Əhməd qızı. Özünü təqdim edin. Deyirəm Qılıncova Esmura, Əhməd qızı. Esmura, bax, hadisə necə oldu, necə yoxdur? Mən sadəcə bunların yanına getmişəm, elə bir yanlarına getmişəm, mən oğurluğa getməmişəm ki. Heç sənə yanlarında tutmuşam.
Yanlarında oturmuşam, oruğa yetməmişəm. Necə oldu oğladılar, hara getdilər? Bilmirəm, aşar... ...deyənim. Sən də... Yəni, bildiniz boyun oradıqlarını? Ha, gördüm, mənim yanımda götdülər. Üç dənə boyun idi. Başqa da bilmirəm. Özünüz hardansınız? Məhməd gəlmə. Bərdədə qaldım.